Demək, regionda baş verənlər bir tərəfdən Azərbaycan üçün böyük risklər yaradır, bir tərəfdən də böyük fürsətlər açır. Deməli, biz ağıllı olsaq, xalqın dövlətin maraqlarını düşünsək, ilk növbədə idarə edicilər əlbəttə ki, yaranmış fürsətlərdən istifadə edərik. Azərbaycanın dünyaya açılmasını sürətləndirərik. Və keçmişdə bütün o ləngimələrə baxmayaraq, nəhayət ölkənin önü açılmış olar. Amma risklər daha da böyükdür. Bir hissəsi barədə biz danışdıq. Bu geopolitik risklərlə bağlı, Azərbaycanın bizim olmayan savaşa cəlb edilməsi ilə bağlı, Azərbaycanın Rusiyanın o imperiyapərəst siyasətin əlində dəyənək olması ilə bağlı risklərdən danışdıq. Amma başqa risk də var. Azərbaycan hakimiyyətinin ölkənin daxilində apardığı repressiyalar Azərbaycanı dünyanın ən repressiv rejimlərinin sırasına qoyur və artıq neçənci sənəddir ki, orada Azərbaycan hakimiyyəti sanksiya ilə hədələnir. Aydın məsələdir ki, biz indi bütün başqa ölkələrin təcrübəsini görürük. Bu hədələr əvvəl işlənir, sonra bir gün başlayır reallaşmağa. Azərbaycan hakimiyyəti başa düşməlidir ki, indiki müasir dünya düzənində azad mətbuata, müxalifətə, azad fikirli insanlara qarşı bu cür savaşmaq, bir səlib savaşı aparmaq, hamılıqla divan tutmaq dünyanın qəbul etmədiyi bir davranışdır. Yaxşı, Azərbaycan xalqını saymırsınız, Azərbaycan xalqı ilə hesablaşmırsınız, bunu başa düşdük. Amma dünya ilə hesablaşmaq məcburiyyətindəsiniz. Yox, əgər hesablaşmasanız, onda bizimlə, xalqla birlikdə özünüzü də həmin o məhrumiyyətə düçar etmiş olacaqsınız. Yaxşı, heç nə yoxdur. Əgər bu siyasət, bu repressiya siyasəti davam edəcəksən, Azərbaycan üçün yaxşı, heç nə yoxdur və mən sizə deyim ki, Azərbaycan hakimiyyəti bilsin ki, ən böyük sürpriz, negativ nəticələrin biri onun özü üçün gələcək. Əlbəttə ki, bizim hamımızı incitmək, hüquqlarımızı əlimizdən almaq, həbs eləmək, başqa məşəqqətlərə məruz qoymaq imkanısındasınız və bundan istifadə edirsiniz. Bu ölkənin ən mübariz, ləyaqət simvolu kimi tanınan siyasətçilərindən Tofiq Yaqublunu şərliyib həbs eləmişsiniz. Görün, kimlər kimi dələduzluqda ittiham edir. Xalqımız görür axı, xalqımız görür ki, Tofiq Yaqublu özü bir dürüstlük simvoludur. Amma hər cür cinayətə bulaşmış insanlar indi Tofiq Yaqublunu dələduzluqda ittiham edirlər. Utanmadan onun o 80 manatlıq deməli veteran müavinətinə də göz dikiblər. Həbs olunandan sonra 3 ayda o 80 manatlıq veteran müavinətindən də Tofiq Yaqublunu məhrum eləyiblər. Tofiq Yaqublu 63 yaşında olan, səhhətində ciddi problemlər olan, özü bu barədə danışmağı sevmir, amma mən bilirəm şəxsən, ciddi problemlər olan və hökuməti xəbərdar eləyirəm, onunla çox ciddi maraqlanmaq lazımdır səhhəti ilə və ümumiyyətlə azad eləmək lazımdır. Çünki bəli, indiyə qədər etdiklərinizin hamısı yığılıb fəsadla nəticələnə bilər. Dördüncü dəfədir insanı şərliyib həbs eləmişsiniz. Qubad İbadoğlunun səhhətində çox dəhşətli problemlər var. Hər zaman ürək arteriyasından, deməli, anevrizmanın partlaması onun həyatına son qoya bilər. Azərbaycanın dünya miqyasında tanınmış bir ictimai xadiminin, aliminin həyatını belə riskə salmağa sizin nə haqqınız var? Yaxud bu günlərdə yeni bir həbs dalğası oldu. Toplum TV-nin gənc jurnalistləri, nə istəyirlər o adamlar? O adamlar sadəcə söz azadlığından istifadə edirlər. Onlar istəyirlər ki, xalqımızın da söz azadlığı olsun. Şikayətçilər deməyə tribunalar olsun. Və bu Toplum TV-nin deməli təsisçisi Ələsgər Məmmədli media hüquqları üzrə ölkənin ən yaxşı tanınmış bir ekspertidir. Özü çox yaxşı hüquqşünasdır. Hər kəs bilir ki, qanundan kənar bircə addım atmayan, ziyalı mövqeyi olan bir şəxsdir və ağır xəstəlikləri var. Təsəvvür eləyin, kəm fürsətliyə siz baxın ki, adam deməli gedib xəstəxanaya, orqanizmin bir neçə yerində şişlər var. Bu şişlərin bəd xasiyyəli olub olmadığını bilməkdən ötürü biopsiya müayinəsindən keçir və bu məqamda onu tuturlar. Yaxşı, bu adamın həqiqətən o orqanizmindəki o çoxsaylı şişlər birdən bəd xasiyyəlidirsə, sizin indi onun qarşı apardığınız bu davranış, onun həbs olunması, yaşadığı streslər, qorxular həmin o xəstəliyi irəlilətdirmir mi? Mən öz Facebook yazımda bu barədə yazmışdım, bu məsələni təkrar eləməkdən çəkinmirəm. Demək lazımdır bunu. Vaxtı ilə xalq cəbhəsi sədr müavini Gözəl Bayramlını belə məhv elədilər. Gözəl xanımın xəstə olduğunu bilirdilər. Bilirdilər ki, vaxtaşırı gedib Gürcüstanda əməliyyat olunur, müalicə olunur. Növbəti dəfə Gürcüstandan qayıdan zaman çantası da dolu dərmanlarla onun çantasına pul qoydular
şerleyip hapsilediler, dermanlarını ona vermediler. Xəstəliklər irəlilədi, irəlilədi, 2 illik həbs nəticəsində artıq gördülər ki, Gözəl Bayramının səhhətində bir şey qalmayıb, sonra onu azad elədilər ki, dünyasını dəyişəcəksə, nisbi azadlıqda dəyişsin. Çıxan kimi, azadlığa çıxan kimi müayinələr başlattıq, gördük ki, artıq çox irəliyib xərçəng xəstəliyi. Köməkləşdiyi dostlarla göndərdik Almaniyada müalicəyə, 9 ay Almaniyadakı müalicə belə onu xilas edə bilmədi. Çünki artıq onu xəstəxanada bitirmişdilər de facto və bununla da onu həyatdan məhrum elədilər. Eləcə də bir çox başqaları ilə bağlı buna bənzər hadisələr baş verib. Bizim bu yaxınlarda itirdiyimiz, demək, Babək Həsənli, heç şübhəsiz ki, 2 dəfə yaşadığı həmin o qanunsuz həbslərin təsiri, o Bandatdeldə məruz qaldığı o fiziki zorakılıqlar, yaşadığı stresslər, qorxular, bunların hamısı onun xəstəliyini tətikləmişdi və başqa çox saylı belə nümunələr var. İndi Ələsgər Məmmədliyə qarşı, Quba Dibadoğluna qarşı eyni şeylər tətbiq olunur. Xalq qəfəsinin funksioneri beyin damarlarında anevrizmadan demək xəstə olan 2 dəfə artıq beyninə qan sızmış Elxan Əliyev həyatı tükdən asıldı. Hər zaman həyatını itirə bilər. 3 az yaşlı övladı var. Nəyə görə onu həbs eləmişsiniz? Vasitəçilik eləyib alqı-satqı işində. O vasitəçiliyi siz onu deməli cinayət işinə çevirmişsiniz, şərləmişsiniz. Xalq cəbhəsinin fəal funksioner olduğuna görə həbs eləmişsiniz. İndi həbsdə olan siyasi məhbusların əksəriyyətinin səhhətində çox ciddi problem var. Ümumiyyətlə heç səhhətində ciddi problem olmasın. Bu adamları azadlıqdan məhrum eləməyə hansı haqqınız var? Nəyə görə bunu edirsiniz? Nəyə görə Azərbaycan xalqının gözünün qabağında Əlzamin Salayev kimi, Niyaməddin Əhmədov kimi, deməli, digər bizim çoxsaylı, cəsur, mübariz müxalifətçiləri, inanclı insanları, jurnalistləri şərləyib həbs edirsiniz? Bizim o gənc qızların həbs olunması hamımız üçün töhmət deyilmi? Bütövlükdə millət üçün töhmət deyilmi? Bax, bu insanlar, bu jurnalist xanımlar nə istəyirlər azadlıqdan başqa? Bircə azadlıq, sərbəstlik istəyirlər. Yaşayıb yaratmaq istəyirlər. İnsanlara tribuna yaradırlar ki, onlar şikayətlərini deyə bilsinlər. Bəs nəyə görə siz Sevinç Vaqif qızını, Nərgiz Absalomovanı, Elnarə Qasımovanı bu xanımları bu şəkildə sərt cəzalandırırsınız? Hanı bəs sizin o arxasında gizləndiyiniz milli mentalitet? Əlbəttə ki, bütün bunların hamısı bu haqsızlıqlar yığılır, yığılır, yığılır bir dağ kimi, təpə kimi şişir. Və sonunda bunun nə var? Bir tərəfdən xalqın hörmətini tamamilə itirirsiniz, onsuz da bir hörmət yoxdur, amma o olan qalan bağlar da qopur, o bir tərəfdən də hər gün o beynəlxalq sanksiyalara doğru daha bir addım atırsınız. Özünüz bu yaxınlarda gördünüz xalqın reaksiyasını, onsuz da heç nəyə nail ola bilmirsiniz. Ələsgər Məmmədlinin qohumu, açıq fikirli bir şəxs, ziyalı olan, tanınmış həkim Aydın Əliyev tənqidi mülahizələr sözləndirdi sosial şəbəkələrdə, görün. Ölkənin tanınmış həkimi sadəcə tənqid edir, sorğuluyur, sual verir. Və buna görə klinikanın rəhbərliyinə təzyiq olundu, Aydın həkim işdən çıxarıldı. Nə oldu? Yüz minlərlə insan açıq hiddətini ifadə elədi sizə. Nə qazandınız siz bununla? Bir az da artıq təyənə qazanmadınız mı? Bir az da daha artıq hörmətdən düşmədiniz mi? Bugün bu siyasi məhbuslara elədiklərinizin hamısı bu merang effekti ilə özünüzə dəymir mi? Cəmiyyəti susturmaq məqsədi qoymuşsunuz qarşınıza. Onsuz da kimlər qorxursa susublar. O qalan adamlar onsuz da hətta sıranı gözləsələr belə danışırıq, danışacağıq. Sıra gəlib bizə çatana qədər. Onsuz da bu ortalada qalmış insanlar, real, idealist müxalifətçilər susmaq fikrinə deyirlər. Sustura bilməyəcəksiniz. Amma əvəzində nə qazanırsınız? Əvəzində dediyim kimi Azərbaycan xalqının hiddətini, artan beynəlxalq təzyiqləri, əldən çıxan Azərbaycanın milli maraqları üçün fürsətləri, bunların hamısını itirirsiniz. Və ona görə də hesab edirəm ki, nəhayət dayanmaq lazımdır. Nəhayət bu xalqa pislik eləməkdən durmaq lazımdır, dayanmaq lazımdır. Başqa ölkələrin əlində maşa olmaqdan imtina eləmək lazımdır. Azərbaycan xalqı ilə hesablaşmaq lazımdır. Ona görə də əziz həmvətənlər, biz haqlarımızı hər fürsətdə tələb eləməyi bacarmalıyıq. Siyasi məhbuslara hər fürsətdə dayaq olmağı bacarmalıyıq. Onlara nəyin bahasına olursa olsun bütün platformalarda azadlıq tələb eləməliyik. Səsimiz daha gür çıxmalıdır və Azərbaycan xalqının o cəsur övladları, sizin səsiniz olan, sözünüz olan,
Sizin deyə bilmədiklərinizi deyib, danışan, yazan həmin o insanlar bilməlilər ki, boşuna azadlıqlarını itirməyiblər. Xalqımız onları sevir, onlara dayaqdır, xalqımız baş verənləri dərk edir, özünün qeyrətli övladlarının arxasındadır.